Hər vaxtınız xeyir olsun. Reallığa baxırsınız. Bugün xüsusi karantin rejiminin yumşaldılmasına baxmayaraq, kütləvi idman tədbirlərinin keçirilməsinə dünyada və Azərbaycanda məlum qadağa qalır. Bilindiyi kimi kütləvi idman tədbirlərində minlərlə, on minlərlə insan eyni məkana toplaşır. Orada sosial məsafədən söhbət gedə bilməz. Təbii ki, buna görə də koronavirusun yayılma riskinin qarşısını alınması məqsədilə beynəlxalq idman təşkilatları verir də Azərbaycanda bu tip yarışların keçirilməsi hələ ki mümkün deyil sağlamlığımızın qorunması naminə, amma idmanı mövzu olaraq kənara qoymamışıq. Təbii ki, bu mövzunu davam etdiririk. Bugünkü qonağım Güləş Federasiyasının vitse-prezidenti Firdos Umudovdur. Firdos mənim, xoş gəlmişsiniz. Məlum vəziyyətdə artıq bir dəfə görüşmüşdük sizlə və o dövrdən bura idmanla bağlı deməzdim ki, çox yeniliklər var. Çünki risk dediyim kimi qalır. Amma olimpiyada təxirə salınmasına baxmayaraq orada da lisensiya qazanmış idmançılarımız var, növbəti lisensiyaları gözləyirdik və pik formada olduğumuz bir vaxtda, idmançılarımızın pik formada olduğu bir vaxtda belə bir problemlə qarşılaşdıq. Hazırda durum necədir? Çox sağ olun. Əvvəla sizə təşəkkürümü bildirirəm dəvətinizə görə. Doğrudan da çox bugünkü aktual məsələyə toxundunuz. Yəni idmançılarımızın hazırlıq durumu, onların məşq proseslərinə necə yanaşması. Sözsüz ki, Azərbaycan Güləş Federasiyasının rəhbəri, tam olaraq rəhbəri başda olmaqla məşqçilər korpusu bütün idmançıları nəzarətdə saxlayır. Çünki göstəriş elə olubdur ki, yəni idmançılarımızı ev şəraitində məşq prosesləri nəzarətdə saxlamaq lazımdır. Bilirsiniz ki, bizim ölkədən kənarda yaşayan idmançılarımız var. Onlarla mütəmadi əlaqələr saxlanılır. Gigiyena qaydalarına riayət eləmək, sağlamlıq durumlarına riayət eləmək, yemək rasionuna fikir vermək ən əsas aktual məsələlərdən biri də bunlardır ki, əsas Azərbaycan Güləş Federasiyasının rəhbərliyi, idmançılar, hər biri məşqçilər bu məsələlərə ciddi şəkildə nəzarət edirlər və bu artıq keçən ay demək olar ki, iki dəfə Azərbaycan Güləş Federasiyasının rəhbəri Namiq Əliyev Dünya Güləş Birliyinin prezidenti Nenad Lalovicdən bir neçə dəfə əlaqə saxlanıldı, video formatda müzakirələr olundu və bu proseslər davamlı olaraq davam edir. Artıq gələn ay bir daha bu məsələlərə baxılacaqdır. Çünki Namiq Əliyevin də Güləş Federasiyasının rəhbərinin də bir neçə təşrifləri var ki, gələcək yarışlar haqqında idmançıların yəni yaxın müddət ərzində bu formalarını qoruyub saxlamaq üçün onları yarışlar keçirilməsi və yeni yetmələr gənclər arasında, böyüklər arasında hansı planda olacaqdır bu yarışlarda müzakirə olundu. İnşallah yəqin ki, gələn ayın, iyun ayının ardasa 19-20-si bu məsələlərə yenidən baxılacaq. Ümidi var mı ki, dediyiniz tarifdən sonra bir rəlləyiş olsun? Yəni gözlənilir və sözsüz ki, yəni biz heç kəs gözləyə bilməzdik ki, bildiyiniz kimi olimpiya oyunları üçün böyük mötəbər yarış təxirə salınacaqdır. Avropa çempionatı futbol üzrə təxirə salınacaqdır. Lisensiya yarışları təxirə salınacaqdır. Müzakirələr gedir. Biz bu müzakirələrin gedişi müddətində sözsüz ki, boş qalınmamalıdır. İdmançılar öz məşq proseslərini eləməlidirlər, məşq proseslərini davam etməlidirlər, öz çəkilərinə fikir verilməlidir. Bəlkə edildiyim kimi yemək rasionuna sağlamlığı sözsüz ki, bu gələndən sonra orada bizim ölkədən kənarda yaşayan idmançılarımız var ki, onlar da milli yığma komandaya cəlb olunandan sonra sözsüz ki, onlar da karantin vəziyyətində onların test üsulundan analizlər götürüləcək və onların sağlamlıq durumunda gündəmdədir ki, onlar da məşq proseslərinə qoşulanda bir daha onları yoxlamadan keçirdik və gələcək yarışlarda iştirakı yəni planlaşdırılır, nəzərdə tutulur. Xüsusi karantin rejimində bizim peşəkar iş fəaliyyətimizlə yanaşı sosial məsuliyyət tərəflərimiz də üzə çıxmağa başladı. Yəni, biz işimizdən başqa nə qədər həmrəyik, nə qədər bir yerdə ola bilirik, 102 yaşlı Cümhuriyyət günü də qeyd elədik, yəni dünən bayram idi. Və bütün bunları nəzərə alanda biz sosial yükümüzün öhdəsindən gələ bilirik mi idman camiyəsini nəzərdə tuturam? Bilirsiniz, yəni mən bir daha fürsətdən istifadə edərək dünənki bayramlar münasibətilə bütün Azərbaycan xalqına həm Ramazan bayramı münasibətilə, həm Cümhuriyyət günümüzün münasibətilə bütün xalqımızı təbrik edirəm. Yəni bilirsiniz, biz həmişə həmrəy xalq olmuşuq, həmrəy olmuşuq. Yəni biz də idmançılar olaraq biz də öz həmrəyliyimizi göstərməyə çalışdıq. Bildiyiniz kimi ölkəmizin prezidenti, çox hörmətli cənab İlham Əliyevin çağırışına biz də qoşulduq idmançılar olaraq.
dəstəyimizi nümayiş etdirdik, rayonlarda görüşlər keçirdik, öz gücümüz çatdığımız qədər dövlət tərəfindən bizə verilən o mükafatlardan biz də yardımlarda iştirak elədik. Sözsüz bu hər bir Azərbaycanın borcudur. Yəni bu ən çətin müddətdə, ən çətin vaxtda, belə vaxtlarda kimin gücü nəyə çatır onu eləməlidir. Mən elə başa düşürəm ki, biz həmrəylik göstərdik, həm cənab prezidentin çağırışına, həm ölkəmizin birinci vitse prezidenti çox hörmətli Mehriban xanım Əliyevanın çağırışına xalqımız qoşuldu, həmrəylik göstərdi və onun da nəticəsində siz özünüz də gördünüz ki, ölkəmizdə daha çox böyük pandemiya yayılmadı, onun qarşısı alındı. Bu da bizim ölkəmizin uğurudur, şəxsən cənab prezidentimizin vaxtında gördüyü tədbirləri nəticəsində bu məsələlərə mən deyərdim ki, xalqımız həmrəylik göstərdi. Doğru deyirsiniz. Dünya Səhiyyə Təşkilatı da bunu dəfələrlə öz konferanslarında deyib. Yer gəlmişkən bugün də konferansları var və həmkarım Kamran Qasımov qoşulacaq o tədbirə, bu öz yerində. Amma qayıdaq bu sosial məsuliyyət tərəfinə və işin digər problemli tərəfinə ki, Azərbaycanda hər zaman daha çox uğurlu olan insanlara, belə deyək, uğurlarına kölgə salmaq istəyən çox olmasa da bəzi ünsürlər olub və bu ünsürlər son zamanlar biraz da baş qaldırır müxtəlif sahələrdə və güləş də hesab edəcəyik ki, idmanın ən uğurlu qoludur bizim üçün. Yəni ənənəvidir, tariximizdir, güləş qanımızı zanımızdadır. Və uğurlarınız ki, nə vaxt olur, o vaxt paxıllıq hüceyrələri də, daha sonra rüşeyimləri də görsənməyə başlayırım. Son dövrlər də görsənilə bilir. Bilirsiniz, bu tək məndə yox. Bütün mən deyərdim ki, tanınmış bizim simalarımızda, dövlətə, dövlətçiliyə sadiq olan insanlarda. Mən artıq yeni yetimə gənc yaşlarından mən deyərdim ki, Qazaxda yaşadığım müddətdə milli liderimiz Ulu Öndər Heydər Əliyev ideologiyasına, milli liderimizin siyasətini dəstəkləmişəm. Bu günlərdə mühtərəm cənab prezidentimizin hər zaman yanındayıq, dəstəkləyirik və bunu gözü götürməyən sözsüz ki, bəzi qüvvələr var ki, həm Azərbaycanın uğurları üçün çalışan, canından keçən insanları hədəf nöqtəsi götürürlər. Bunu cənab prezidentimiz də dəfələrlə qeyd edib, 5-ci kolonna işləyən insanlar var ki, ölkədən kənarda, ölkədən daxilində dəfələrlə bunlar qeyd olunub ki, 5-ci kolonna işləyirlər və dəfələrlə ölkəmizin tanınmış simalarını dövlətə, dövlətçiliyə sadiq olan insanları ləkələməyə çalışırlar. Çox əfsuslar olsun ki, onlar dildə ölkəni, Azərbaycanlı kimi özlərini göstərirlər. Onlar ürəklə, sidq ürəklə bunları göstərmirlər. Bu insanları da mən çox yaxşı tanıyıram, müəyyən qədərini mən bilirəm kimlərdir, hansı işlərlə məşğuldur. Çünki əqidəsini satmış insanlardır, vaxtı ilə dövlətə, dövlətçiliyə çıxmış insanlardır. Ulu öndərimiz, milli liderimiz Heydər Əliyevin siyasətinə qarşı çıxan insanlar idi ki, biz gənc yeni yetmə yaşlarında onları görmüşük. Dünənə qədər ölkəni pisləyən, ölkəni pis qələmə verən insanlar günləri gəlib ölkənin içində tanımış simalarına ləkə yaxan insanlardır. Bəli. Bir siz onlar bir keçmişinə baxsalar, görərik ki, mən şəxsən elə insanları Azərbaycanını adlandırmıram. Ölkəsini satan, torpağını satan, millətini satan insanları mən Azərbaycanını adlandırmıram. Çünki bu günləri biz çəkdiyimiz o ağrı, acıları, mən deyərdim ki, dəfələrlə o qeyd olunur ki, inandırım sizi, ümumili liderimiz Ulu Öndər Heydər Əliyev hakimiyyətə gəlməsəydi, Azərbaycan mən deyərdim ki, yer yüzündən silinəcəkdi. Elə insanların ucubatından. Çünki ölkəni idarə edənlər düzgün ağılda insanlar deyildi. Və bu günlərdə də görürsünüzmü, ölkəni təmsil edən, bayrağı qaldıran, ölkəni himni səsləndirən insanlara qara yaxınlar, özünü dövlət üçün, torpaq üçün qazi edən, şəhid edən insanlara dil atırlar, dil uzadırlar. Amir Səfərov məsələsinə toxunardı, mübariz qardaşımız, şəhid qardaşımızın haqqında deyilən məsələlərə toxunardı. Belə insanlar necə Azərbaycanın adlandırmaq olar axı? Yəni, bu günləri biz öz canımızla, qanımızla, dövlətimizə, dövlətçiliyimizə bağlıyıq və şükürlər olsun Allaha dövlət tərəfindən həm idmançı, bütün sahələrə mən deyərdim, idmana, idmançılara, mədəniyyətimizə, hərbçilərimizə, qazilərimizə, şəhid ailələrinə, bu dəfələrlə olub ki, cənab prezidentimiz İlham Əliyev, ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyevə bütün sahələrə diqqət qayğı göstərirlər. Bütün sahələrdə irəliləyiş, yüksəliş var. Bunları gözü götürməyin. Sözsüz ki, o 5-ci kolona işləyən insanlar var. Söyüş hədəfinə çevirirlər insanları. Gözdən salma kampaniyası aparırlar. Sosial şəbəkələrdə, mətbuatda başlayırlar. O insanlar haqqında fikir formalaşdırmaq. Onlar öz ağıllarla ölçürlər ki,
belə insanlar fikirləşirlər ki, bizi hansısa bir təzyiq eləyəcəklər, gözdən salacaqlar, ancaq əslə elə deyil. Daha da bizi gücləndirirlər, daha da biz güclü oluruq, daha da biz Cənab Prezidentimiz, Ali Başkomandanımız İlham Əliyev ətrafında sıx birləşirik. Uğurlarımıza qarşıda bizi çox böyük uğurlar gözləyir. Qazanılan uğurları daha da artırmağa çalışırıq. Siz elə insanlar, mən elə insanları yazıq insanlar adlandırıram. Gene qeyd edirəm, torpağını satan, vətənini satan, əqidəsini dəyişən, satqın insanlar heç vaxtı Azərbaycanı sevə bilməzlər. Əfsuslar olsun ki, yəni Uzaq Sahillər filmini izləmişsiniz, hər bir karantilərimiz çoxdur. O karantilərin vaxtı ilə onlar fikirləşməsinlər ki, nə vaxtsa onların cavabı verilməyəcəkdir. Vaxtı gələndə hər şeyin cavabı veriləcək. Ölkədə qanun şahdır, şah qanun deyil. Ölkəmizin qanunları var, qanunla idarə olunur və məni də zəng edirlər, provokasiyalara çəkirlər, danışırlar, söhbətlərlə artıq hərəkətlər edirlər məni öz oxumdan çıxartmaq üçün. Ancaq biz əsla elə şeylərə gedə bilmərik, çünki qanun, qanun hər şeydən alidir. Hər birimizin qanun qarşısında boynumuz Eyni zamanda böyük dəstək də gördünüz. Yəni, bu dövrdə həm belə deyək, şəxsimizdə, həm federasiya uğurlarımız siz bu qədər adınız üçün çalışmışsınız, artıq adınız sizin üçün çalışdı deyək. Bilirsiniz, mən öz təşəkkürümü bildirirəm bütün dəstək olan insanlara, mən öz doğulduğum boya başa çatdığım Qazaq torpağına, Qazaq elinə, rayonumuzda yaşayan o insanlara, məni tanıyanlara, Azərbaycanda idman ictimaiyyətinə, dünyada olan idman ictimaiyyətinin nümayəndələri vardı ki, çox Azərbaycan dilində çox şeylər başa düşmürdülər, zəng edirlər, yazırdılar, həm Facebook səhifəmə, həm Instagram səhifəsinə yazırdılar, dəstəklərini bildirirdilər və burada mən yəni bizim o bayaq qeyd elədiyim kimi gücləşdiyimizi, güclü olduğumuzu burada göstərilir ki, yəni güc birlikdədir. Yəni bizə heç vaxt o qara ləkə yaxmaqla, qıraqdan bir təzyiq göstərməklə bu şeylər bizə yapışası deyil. Hansısa bir qohumumu mənlə əlaqələndirmək, çıxartmışdılar Firdovsunu həbs eləyibdilər, Firdovsun haqqında cinayət işi qalxıb, Firdovsun haqqında əgər cinayət məsuliyyəti varsa, nəinki Firdovsi dövlət orqanlarında çalışan cənab prezidentimiz dəfələrlə qeyd edilibdir ki, heç kəsin immuniteti yoxdur müdafiə olmaq. Əgər günahın varsa, sən cəzanı çəkməlisən. İstəyir gözümün işığı olsun, qardaşım olsun, dostum olsun, əmm oğul olsun, dayım oğul olsun, evladım olsun, qardaşım olsun, cavab cəzanı çəkməlisən. Eyni zamanda, Firdovs mən, onlara qarşı artıq humanist mövqe də məncə limiti dolub. Əlbəttə ki, yəni biz onu sakit durduqca, mədəniyyətinin dili sakit duranda qıraqdan elə görsənir ki, qorxur. Mədəniyyətsiz elə bilir, qorxur. Bunlara sakit durduqca, ayaqları yer alır, başlayırlar onlar başqa yöndə özlərini aparmağa. Mən qeyd elədiyim kimi, bunlar fikirləşirlər ki, Firdovs Umudov idmançıdır, o ansa artıq hərəkət. Mən sizə zalda, gəlin, mən dəfələrlə deyim ki, gəlin, zalda mən sizə başa salırım, necə lazımdır, hər tərəfli. Təcili yardım da sizə gəlib kömək eləyə bilməyəcəkdir. Cəzalda, güləş salonda biz sizlə emosiyalarımızı göstərə bilərik, yarış meydanlarında. Siz mənə provokasiya çəkməklə, birinci mən idmançı zabitəm, dövlətimi, dövlətçiliyimi sevən, dəstəkləyən insanam. Haradasa provokasiya çəkib, ləkələmək fonunda və çıxıb genə də sosial şəbəkədə paylaşım etmək ki, baxın, görürsünüz belə və mən öz xüsusi təşəkkürümü bildirən fürsətdən istifadə edir bütün mətbu orqanlara, dırnaqarası jurnalistlərə yox, mətbu orqanlara, əsas o jurnalistika qaydalarına riayət edilən insanların hər birinə təşəkkür edirəm, Azərbaycan xalqına təşəkkür edirəm, doğrudan da biz xalqımızla fəxr edirik, bizim qazandığımız uğurları, bizim qazandığımız nəticələrimizi biz o gücü xalqdan alırıq, millətimizdən alırıq və biz xalq olaraq, Azərbaycan milləti olaraq çox güclü xalqıq, çox güclü millətik. Əslində həmişə olub bu, Firdovs mən, düzdür, siz daha təcrübəlisiniz bu sahədə, amma kütlə informasiya vasitələri tərəfindən deyim ki, məncə buna qarşı biraz immunitetiniz artıq yaranmalıdır, çünki uğurlu olan kəslərə, əfsus ki, bu dünyada da var, Azərbaycanda var, müəyyən, belə deyək, o qarışqadan fil düzəldənlər həmişə olur. İndi bu dövrdə bəlkə də biraz güləş tərəfdən fəaliyyətsizik, yəni siz təbii ki, çünki bilinir ki, yarışlar keçirmir, məşqlər intensiv deyil, amma birazdan yarışlar və məşqlər başlayandan sonra artıq hər kəs Məşqlərdə də olub. Biz adınıza gəlir bir neçə il bundan qabaq bir nəfər tanımadığımız bir şəxsi idmançı kimi örgədib onu çıxartmışdılar efirə, o danışmışdı və böyük başqa cürə
yani formatda özünü təqdim eləmişdi, milli yığma komandaya cəlb olub. Belə insanlar var. Və onların danışıqları gəlir çatır bizə və rəhbərliyin yanında Firdovsi Umudovu gözdən salmalıyıq, onu biz həvəsdən salmalıyıq, o yuxarıda biz elə göstərməliyik ki, bayaq qeyd edildiyim kimi, hansısa küçədə artıq hərəkət eləsin və biz onu ona qarşı öz aksiyamızı, öz provokasiyamızı aparaq və gözdən salıq, o da alınası deyil. Yəni biz bu səviyyəyə gəlib çıxmışıqsa, ağlımızla, öz zəhmətimizlə, hətta mən qala-qala öz ailə üzvlərimi, atamı ləkələmək istəyibdilər. Yəni atam zəhmətkeş kəndli ailəsində, mən zəhmətkeş bir ailədə böyümüşəm. Bəli, təlimimlə, tərbiyəmlə, hamı rayonumuza da tanıyır, məni də, at valideynlərimi də. Belə insanların hansı o çirkin yollara əl atması məlum məsələdir. Bu dövlətimizin də haqqında gedir belə məsələlər. Mən də xalqımızı birliyə çağırıram. Elə insanlara bir yerdə güc göstərməliyik. Sakit durduqsa düz qeyd elədirsiniz. Elə insanlar ayaq alır. Həm dövlətimizə tərəf, yuxarıda olan bizim tanınmış simalarımıza tərəf, bizə qarşı, yəni siz təsəvvür edin ki, bunlar olmayan şeyləri yayırlar, cəmiyyətdə fikir formalaşdırırlar, haradasa otururlar çayxanalarda, haradasa başqa-başqa yerlərdə fikir formalaşdırırlar. Belə insanlar heç vaxt bizə qalib gələ bilməyəcək, biz həmişə qalibik, öz gücümüzü, öz ağlımızı göstərməli, nəticəmizlə sübut eləməli. Mən qeyd elədiyim kimi, bayaq qeyd elədim, qanunla. Qanun yolunda, qanuni dövlətdə yaşayırıq, qanunlarımız var bizim. Qanun qarşısında da hər biri cavab verəcəkdir. Kim o sözləri, kim o hərəkətləri eləyibdir? Vəkillər var, dövlət qurumları var. Mən buradan da müraciət eləyirəm bir daha bizim hüquq mühafizə orqanlarına. Elə insanlar haqqında ciddi ölçü götürsünlər. Həqiqətən. Yəni mənim bir ahıl yaşımda atama, mənə qarşı, valideynlərimə qarşı belə provokasiya aparan insanları, o hansı jurnalistika hərəkətlərinə yol veribsə, o insanlara kimlər dəstək olubsa, xahiş edirəm o insanları açsınlar, ortaya çıxartsınlar və çünki bu artıq birinci əbəsdir, bəsdir. Yəni belə hərəkətlər çox olubdur, bunu gözləyirdik, biz güləşən vaxtı da gözdən görmüşük, çox çıxardıqlar, çox sözlər. Yəni ancaq bu momentdə bu hərəkət... O ədalətsizlik, bu daha çox tanıdığın adam və bildiyin, gördüyün adam sənin haqqında belə hərəkətləri eləyirsə, sən bilirsən bu insan kim olub, sən bilirsən bu insan kim olub, hansı əqidənin yolcusu olub, hansı yolda olub, hansı məsləkə qulluq eləyib və bugünləri sənə qarşı gəlib antitəbliğat aparmaqlarından, səni başlayıb hansısa bir... tarazlıqdan çıxartmaqla səni istəyirlər, vadar eləyərlər nəyəsə, o alınası deyil. Biz, yəni, bugünkü günü öz ağlımızla, öz dərəkamızla bayaq qeyd edirlərdim kimi gəlib bu səviyyəyə çıxmışıq. Biz də öz oxumuzdan çıxan deyilik. İnşallah qanunlarımız, bayaq dediyim kimi qanunlarımız var. Biz örnəyik, xalqımız, Azərbaycan xalqı evlatlarına, biz Milli Yığma Komandanın tərkibində neçə insanlara biz yol göstəririk, dərs keçiririk. Bayraq, dövləti, milləti, ölkəmizi necə sevməyə biz aşılıyırıq. Biz artıq hərəkət eləyəsi deyilik. Onlar öz, gənə deyirəm, öz düşüncələrlə ölçünlər. Ona görə biz o şeylərə yol verməyəcək. Fidos mənim, son dəqiqə xəbərimiz var. Mənə dedilər və istəyirəm tamaşaçılara çatdıraq o xəbəri. Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın məlumatını diqqətinizə çatdırıram. Dövlət sərhədinin bağlanması 15 iyun 2020-ci il tarixinə dək uzadılır. Sərhədlərin bağlanması ilə bağlıdır xəbər. Yeni növ koronavirus infeksiyasının geniş yayılmasının qarşısının alınması üzrə həyata keçirilən tədbirlər çərçivəsində əksər dövlətlər öz sərhədlərinin müvəqqəti olaraq bağlanması və beynəlxalq uçuşların təxirə salınması müddətini artırıb. COVID-19 pandemiyası ilə bağlı dünyadakı vəziyyət təhlil edilərək yükdaşımaları və charter reisləri istisna olmaqla Azərbaycan Respublikası ərazisində yerüstü və hava yolu ilə giriş-çıxışa tətbiq olunan məhdudiyyət 15 iyun 2020-ci il tarixinə dək uzadılıb. COVID-19 infeksiyasına qarşı mübarizədə ictimai nəzarət sistemi yaradılıb. Yeni növ koronavirus infeksiyasına qarşı mübarizə tədbirləri çərçivəsində koronavirus info saytında qaydalar hamı üçün eyni sistemi yaradılıb. Layihənin məqsədi pandemiya dövründə xüsusi sanitar rejimi tətbiq edilən fəaliyyət sahələri və istiqamətlərdə qaydalara əməl olunmasına ictimai nəzarəti gücləndirməkdir. Vətəndaşlar qida məhsullarının ticarəti, ictimai yaşam müəssisələri, turizm və otelçilik, ictimai nəqliyyat, vətəndaşların qəbulunu həyata keçirən qurumlar, müxtəlif ticarət xidmət sahələri və ofislərin fəaliyyətində eləcə də digər istiqamətlərdə aşkar olunan qayda pozuntuları
barədə məlumatları portaldakı WhatsApp nömrəsinə, nömrəni xatırladım, 051-206-5572 nömrəsi vasitəsilə göndərə bilərlər məlumatlara. Eyni zamanda qayda pozuntusunu təsdiq edən fotoşəkillər əlavə olunmalıdır təsdiq üçün. Bunu vətəndaşlar karantin rejimi dövründə müvafiq qurumları zamanında məlumatlanaraq ölkədə koronavirus infeksiyasının yayılmasının qarşısının alınmasına ictimai dəstək göstərmiş olacaqlar ki, buna böyük ehtiyac var. Qayda pozuntuları barədə məlumatlar, məlumat verən şəxsin anonimliyi qorunmaqla portalda, eləcə də kişilər informasiya vasitələrində yayılmanaraq ictimai qınaq təmin ediləcək. Eyni zamanda qayda pozuntusu törətmiş şəxslər qanunvericiliyə uyğun olaraq inzibati və ya cinayət məsuliyyətinə cəlb oluna bilərlər. Koronavirus infeksiyasının profilaktikası və yayılmasının qarşısının alınması ilə bağlı tibbi ərazi bölmələri idarə etmə birliyinin müxtəlif fəaliyyət sahələrini tənzimləyən metodiki göstərişləri isə koronavirus.az saytında, koronavirusinfo.az saytında tanış olmaq mümkündür. Bəli, ictimai dəstəyə böyük ehtiyacımız var. Bugün bunu biz hamılıqla hiss edirik. Firdos Məmmələ bu mövzusunda da danışırdıq. Yəni, hər kəs əlbir olmalıdır. Hər kəs bir nöqtəyə vurmalıdır. Yəni, damcı da yeri deşir, əgər bir nöqtəyə damırsa. Biz bugün xalq olaraq, millət olaraq, Azərbaycan olaraq bir nöqtəyə dammalıyıq. Bəli, bəli. Bu tamamilə doğru qeyd edirlədiniz. Necə ki, bizə dövlətimiz hər zaman dəstək olur. Birdən, bilirsiniz, onu da mən qeyd edilməliyəm ki, deyirlər, bu idmançılara bu qədər mükafatlar verilir, bu qədər, bəli, dövlətimiz bizə dəstək olur. Bizə dövlətimizə dəstək olmalıdır. Və bu vaxtı, bu əlbəttə ki, qarşılıqlı olmalıdır. Hansı dar gündə insanlar sınanır, dostlar sınanır, elə də elə deyil. Yəni, bizim bugünkü günü bizim bu səviyyə gəlib satmağımızda, bizimki günü büyünləri Azərbaycanı dünyada idman ölkəsi tanınmasında və qazandığımız uğurlara, qazandığımız nailiyyətlərə görə, mən bayaq qeyd elədim, Ulu Öndər, ümumili liderimiz Heydər Əliyevə borcluyuq. Və büyünləri cənab prezidentimiz, Ulu Öndərimizin siyasi kursunu layiqincə davam elətdirib və elə pandemiya dövründə, koronavirus artıq başlayan dövrdə cənab prezidentimizin apardığı düzgün siyasət, vaxtında görülən tədbirlər və o da bizim işimizi nə qədər böyük asanlaşdırdı və qonşu dövlətlərə biz fikir versək, o məsələləri görərək ki, nə böyük problemlərlə, nə böyük bəlalarla üzbə-üz qalmışıq və yenə də mən bütün fürsətdən istifadə edərək bizim idmançılarımızı, bizim Azərbaycan xalqını birliyə, əmrəliyə çağıran, nəinki bu pandemiya dövründə, hər vaxtı, ümumilikdə, deyib döyüşdür, döyüşə gedəndə və elə insanları, içimizdə olan 5-ci kolona işləyən insanları, qıraqdan baxıb seyrilib gülmək lazımdır, məsqəriyə qoymaq lazımdır. Əgər mənim dövlətimə, mənim prezidentimə, mənim tanımış simalarıma kimsə qıraqdan nəsə deyirsə, o mənim üçün deyilir. O bizim üçün, o sizin üçün deyilir. Ona görə buna daha real yanaşmaq lazımdır, daha ciddi yanaşmaq lazımdır. Bilirsiniz, o söhbətimizin əvvəlində qeyd edilədiniz, dinlənmədiksə daha çox ayaq yeri alırlar. Dinlənmədiksə bunlar deyil, qorxdu, bizdə başqa hərəkətlər edir və bizləri başqa tərəfə yönəldirlər. Hansısa bir qohumunla, hansısa bir yaxınla səni ləkələmək istəyirlər. Hər bir insan ata evladının çəkdiyi cinayətə cavab tehlik daşımı. Hər bir insan qanun qarşısında hər bir insan özü özlüyünə, əgər subuta yetirilərsə gedib cəzasını çəkmək onun borcudur. Birində cinayət eləmə. Eləmirsənsə gedib cəzasını çəkməlisən. Bək, dövlətin qanunları var. Sənə deyilir, dövlət rəhbəri, prezidentimiz hər gün, gecə gündüz deyir ki, düzgün yolda olun. Düzgün eləmişsiniz, qaldı. Oturun, düzgün yolda olun. Düzgün istiqamətdə hərəkət edin. Əgər qulaq asmaq lazımdır. Asmırsansa, demək cavab, əgər subuta yetirilərsə, gedir cavabını çəkməlisən. O insanlara da üzümü tutub deyirəm ki, əgər bir daha belə hərəkətlərini davam eləyəcəklər ki, eləyəcəklərsə, onlar da qanun qarşısında cavab verəcəklər. Heç bir ləkə bizə yapışası deyil. İnşallah haqq ədalət öz yerini tapacaq. Uğurlarınızı gözləyirik, Firdos Məmm. Çox sağ olun, təşəkkür edirəm. İstəməzdim bu xəbərlə əslində sona çatdıq söhbətimiz, amma həmkarım Anar Cəfər Soyun anası koronavirusdan dünyasını dəyişdi, bir müddət idi müalicə olunurdu və təəssüf ki, bu mübarizədən məğlub ayrıldı. Biz koronavirusa dırnaqarası yanaşmamalıyıq, bildiyim budur. Həmin olduğum budur. Dərmanı da kəşf olunacaq bəlkə yaxın gələcəkdə biz artıq bundan tam qurtulacaq. Amma bugün koronavirus sevdiklərimizi əlimizdən almaqda davam edir. Özünüzə yaxşı baxın, hələlik.